Dünəndən bəri Samirə zəng eləyirəm. SMS yazıram. Nə SMS-lərimə, nə də zənglərimə cavab vermir. Bəlkə başında nəsə iş var. Yox, xətirinə dəymişəm. Niyə? Elçinin söhbətində mənə dedi, gəl qaçaq. Mən də qaçmadım deyə məndən inciyib. Deyirəm, bəlkə özü sənlə danışmaq istəmir. Oğuldu da, bəlkə anasının fikri ilə razılaşıb. Yox. Yox, inanmıram. Bu heç vaxt ola bilməz. Axı, özü demişdi, anası bizi ayırmayacaq, ayıra bilməyəcək. Uzaq, yaxın, çoxum yoxdur, aza baxım. Öldürər bu damar məni. Deyirəm, bəlkə ən yaxşı da ondan uzaq durmağındır. Sözdən, şirdən, nə var, niyə nə baxsan? Düz deyirəm də. Hər şey sevgi deyil ki. Adam nə qədər güclü sevirsəsin, ayrılmağa hər an hazır olmalı. Biz ayrılmayacaq. Gecirmir heç uzaq yaxın, çoxum yoxdur aza baxın. Vay Nazlı, sənin inatkarlığın xoşuma gəlir. Lap öz cavanlığım yadına düşdü. Axı mən də bir iki dəfə cəhd elədim ailə qurub. Alınmadı. Qismət deyilmiş. Amma bax, sən mübarizə aparmaq istəyirsənsə, səbirli, sakit ol. Çünki insan sakit başla düzgün qərar verə bilər. Bilmir heç uzaq yaxın, çoxum yoxdur azab.